Axşamınız xeyir. Sentyabr ayının 16-sına olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz olacağı bildirilir. Səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmursuz hava şəraiti müşahidə olunacaq. Gecə 15-20 dərəcə isti, gündüz 30-35 dərəcə olacaq. Şərqi Zəngəzurda havanın yağıntısız keçəcəyi gözlənilir. Temperatur gecə 14-18 dərəcə isti, gündüz 21-26 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Qədəbəydə havanın yağmursuz olacağı ehtimal olunur. Hərarət gecə 11-16 dərəcə isti, gündüz 17-22 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzuli rayonlarında yağmursuz hava şəraiti hökm sürəcək. Sinoptiklər gecə 16-21 dərəcə isti, gündüz 28-33 dərəcə olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında havanın yağıntısız olacağı bildirilir. Lakin gündüz saatlarında bəzi ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Gecə 13-18 dərəcə isti, gündüz 26-31 dərəcə. Dağlarda gecə 8-13 dərəcə isti, gündüz 18-23 dərəcə olacaq. Mərkəz Aranda yağmursuz hava şəraiti müşahidə olunacaq. Termometrlər gecə 17-22 dərəcə isti, gündüz 30-35 dərəcəni göstərəcək. Cənub bölgəsində havanın yağıntısız keçəcəyi gözlənilir. Hərarət gecə 18-20 dərəcə isti, gündüz 26-31 dərəcə. Dağlarda gecə 14-17 dərəcə isti, gündüz 20-25 dərəcə təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 20-23 dərəcə isti, gündüz 27-29 dərəcə olacaq. Gəncə şəhərində yağmursuz hava şəraiti müşahidə olunacaq. Gecə 18, gündüz 30 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanın qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Ən böyük işlər xəyal qurmaqdan başlayır. Bu payıza yalnız ən gözəl xəyallar düşsün. Sağ olun, salamat qalın.